Göz quruluğu olan insanlar vaxt aşırı, yəni heç olmasa 3 ayda, 6 ayda bir dəfə göz həkiminə müraciət etməlidirlər. Birinci növbədə profilaktikasına aparmalıdırlar, yəni ki, müalicəsini yox, profilaktikasına. Profilaktika göz damcılarını vaxt aşırı tökmədən ibarətdir və kompüter və iş saatlarının azalmasına ibarətdir. İş saatlarının müddətində heç olmasa 45 dəqiqədə 1 saatda 5-10 dəqiqə fasilə olunmalıdır.